hamısını. Qanunlara doktor. Ha, gəl, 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 gəl görüm. Bunları hamısını şey eləmək lazımdır ki, bunlar çıxsınlar burada. Sən hardan bilin ki, ürəyin pivə istəyir? Əmə, ilıq pivə hardan tapıb gətim sənə? Hə? O pivə də ölə, keçən həftə deməmişdin analiz yatır. Analiz yatmışam da. Sən yox əşi, hələm bir çamadanda nəcis gətirərdin. Bilirdim ki, lazım olacaq, doktor, gətmişəm.